burası çok romantik bir ortam Necla. Martıların sesi, denizin uğultusu beni deli ediyor. Seni öpebilir miyim sevgilim? Tabii ki de Kenan. Bu ne ya? Rasim nə tərsən, nə var, nə yox? Eşitmisən də yəqin bu koronadan millət qırılır. Özü də deyirlər xəstəxanada 200 neçə dənə xəstə var, da yayılacaq bütün ölkəyə. Deməli mən araşdırmışam, bu maska zad boş söhbətlərdir. İmmuniteti gücləndirmək lazımdır virusdan qorunmaq üçün. Bunun üçün də apensin, mandarin, mer, meyvə hamısını yeməlisən, C vitamini də immuniteti gücləndirir. Bax, bu səsi hamıya, qohuma, qonşuma, apensin, mandarin özü də ən baharlarından hamıya göndər. Davay, sağ ol. Gel, koronavirüsünden koruyan apelsinden, mandarinden kalmadı. Gel ay müşteri, apelsinden yersen, virüsten yan keçersen. Gel ey kardeş, gel, gel al apar, uşaklar yesin evde, virüsten yan keçsinler, gel. Evvela hamınıza salam. İstəyirəm bu son söz söhbətlərlə bağlı, yəni koronavirüsü ilə bağlı bir həkim kimi, bir azərbaycanlı kimi açıqlama verim. Əvvəla demək istəyirəm ki, nəyə istəsəz and içə bilərəm ki, mən Azərbaycanda koronavirusu yoxdur. Bir neçə istat gətirə bilərəm. Məsələn, dədəmin yoru haqqı Azərbaycanda koronavirusu yoxdur. İki balamın canı Azərbaycanda koronavirusu yoxdur. Bax, bu çörək haqqı Azərbaycanda koronavirusu yoxdur. Hipokrata and olsun, Hipokrat haqqı Azərbaycanda koronavirusu yoxdur. Var yoxuna nəhlət, Azərbaycanda koronavirusu yoxdur. Yoxdur, yəni Azərbaycanda koronavirusu yoxdur. Yavaş ol, da əlindən alan var. Heç olmasa son bir tüstü. Olmaz, qadağandı. Heç olmasa beni greyfrutu yiyeyim. Şişersen. Ha, soran oldu, neyin ediz? Soran oldu deyəndə geldi bizim yanımıza, oturdu. Ha, oturdu məndən. Məzələnsən məndən, bu nə hərəkətdir? Şübhələnsən məndən.
Oh, yox Ebrad, nə şübhələnmək dəli, sən danış-danış soran oldu, neyinə deyirsən? Hə, yoxş, gəldim. Bizim yavrum, məzələnirsən mənlə, məndə virus var, yəni virus varsa qorxusansa denən də mənə. Oh, yox Ebrad, nə virus, narahat olmayı, mən səndən şübhələnmirəm, danış-danış soran oldu, neyinə deyirsən? Hə, yoxş, gəldi, yanımızda oturduq, başladı danışmağa. Ala, mırtdaşsan mənlə, biz neçə ilin dostuyuq, ala, bu nə hərəkət deyilirsən? Biz bir evdə böyümüşük, ala, bu mələdiyi şeyə bax. Burad, nə olub, mən neynirəm ki, danış və de görək, nə oldu, neynədin sən? Ha, heç nə, gəldi mənim yanıma oturdu, oturdu, belə də yoxdur, ala. Hə, hə, gözləyirik, gözləyirik, gəlin. Hə, burad, de görək, nə oldu, neynədirsən? Hə, heç nə, gəldim mənim yanıma, otduq, söhbət elədik biraz, dedik, getməliyik də. Mən də apardım onları evlərinə, belə, opşim, danışa-danışa getdik. Həsən Səfərov sənin babandır? Babam deyəndə gələb ki, atamın babası, yəni babamın atasıdır. Burada yazılıb ki, sənin babanın adına bir ovuz torpaq var. Onu da sənə miras qoyur. Ona görə sənə 190 manat düşmür. Ya, axı, indi adına torpaq sahəsi onları da veriləcək 190 manat. Nə telefon işləyirsən sən? iPhone. Görürsən, sən 190 manat verə bilməli. Kasıb iPhone işlədər bir. Dur, dur, dur. 190 manat düşmürsə, dur. Kasıb iPhone işlədər. Hey Mark, come here. Come, come, come. Yeah, what's up? You should listen to this. Okay. Take. What the f... Okay. Hey, contact me with the general, please. Alright. Okay, okay, we're coming. Okay, let's go. Mr. General, you should listen to this. Get me the president.
General, Mr. President is waiting for you. Mr. President. Mr. President, you should immediately listen to this. People of Azerbaijan have found the official method of dealing with coronavirus. Our counterintelligence could only catch this voicemail. There is a translation in the bottom. Nabat salam, necə söz, nə var, nə yox, bibi, uşaqlar necədir? Bu gecə Nabat saat 11-dən 5-ə kimi bütün respublikanın göydən dərmanı necələ vertolyotlarla. Dedim məlumatınız olsun. Bayırda paltar, sonra pəncərənin fortuçkaza heç nə açıq qoymayın. Paltarları da yığın bayırda, əgər ipdə paltar varsa. Hamısını yığın, pəncərə fortuçka açıq qoymayın qətiyyən. Apply! Now! Yes, sir!